Ümumiyyətlə belə elə bir ki, ödənişlər, kim nəsə əlaqə yaratmaq filan, hamısı normaldır ilk baxışdan. Ancaq bəzi şeylər var ki, o məni qane eləmir. Tutaq ki, yersiz şey etir, mesajlar gəlir, ya qoşulmaq istəmədiyim mesajları güclə qoşulurlar və onu silənəcən o qədər qəpiklər çıxırlar ki, artıq balansda qəpiyi qalmır. Əsas problemləri internetdən çəkirəm. Yəni, məsələn, paket var, daim online paket işlədirəm Voxeldə. İndi o paket dəyişibdir də, əvvəlki işlətdiyimin tamam əksidir. Elə bil ki, 10 GB, 5 GB verirdi sənə hər şeydən istifadə eləmək, bir də limitsiz WhatsApp falan verirdi. İndi onlar ləğv eləyibdir, yəni paşti çox aşağı salıbdır internet keyfiyyəti. Problemlər adətən yoxdur, olmur məndə. Bir dənə narazılığım odur ki, Azercell ilə istifadə eləyəndə konturlar tez gedir, internet tez qutarır. Nəsə, Voxeldən biraz elə bil ki, daha çox istifadə eləyirəm. Azercelldən az çalışıram, istifadə eləyim. Belə. Mən şəxsən Narmobile və Azercell abunəçisiyəm, istifadə eləyirəm. İndiyə kimi bir narazılığım olmamışdı. Ancaq son vaxtlar nədənsə Azercell-də müəyyən problemlər yaranır. Həm Azercell-dən deyək ki, Voxelə yaxud Narmobile-ə zəng eləyəndə çox yüksək qiymətlə pul tutulur. Amma Narmobile-dan deyək ki, Voxelə, Voxeldən Narmobile-ə elə o qədər də çox yüksək pul tutulur. Ona görə mən daha çox üstünlük verirəm Narmobile-lə zəng eləməyə. Azercell-də çünki bahalıqdır. Mobil operatorlardan demək olar ki, iki nömrəm var. Biri Voxel, biri də NAR. Voxeldən heç razı deyiləm. Çünki universitetdə öz qrup yoldaşlarım, bir də patok yoldaşlarım var. Yəqin daim olan paket haqda məlumatınız var idi. Bütün o istifadə edirdi qrup yoldaşlarımın hamısı. Çıxdılar o tarifdən demək olar ki. Çünki xarabını çıxartmışdılar da. Yəni, yaxşı deyildi. İnternet nə düz istifadə olunurdu. Özüm də həm də asan xidmətdə işləyirəm. Orada yəni, kimin nömrəsinə baxırsınız, hamısı Azercell-dir də. Yəni, məncə, amma Azercell-də o qədər sərfəlidir. NAR hamısından sərfəlidir. Belə demək olar ki, razıyam, heç bir problemim yoxdur. Təkcə, yəni, hamının olduğu kimi bizim bir dənə problemimiz var internetlə bağlı. Məsəl üçün, Voxel ilə Narmobile-dən danışaq. Voxelin interneti demək olar ki, həddindən artıq yəni, zəif. Yəni, çox, yəni, heç, yəni, mən, məsəl üçün, bəyənmirəm, qıraqdakiləri bilmirəm. Amma Narmobile-dən çox-çox həddindən artıq razıyam internetindən də. Belə, yəni, ancaq olan bizim məsələmiz internetdir hal-hazırdakı gənclərin. Mən Voxel istifadə edirəm, adıradım. Axır vaxtlar nəsə narahatçılıq ortaya çıxıb. Kontur yükləyəndən sonra bir neçə, 5 manatlıq tutaq ki, kontur yükləyəndə bir həftəyə onlar yox olur. Bilmək istəyirəm, hara gedir, niyə yox olur. Heç zəng eləyib öyrənməyə çalışırsınız nə isə? Xeyr, çalışmamışam. Bir neçə dəfə elə olub. Belə adətən mən razıyam, amma mən abunəyəm. Abunə NAR nömrədə abunəyəm. Orada problem odur ki, tez qutarırlar. Ya da sən 14 manat, məsələn 14 manatlıq abunəyəm. Mənim vaxtım qutarır, amma dəqiqələrim qalır. Elə bir dəqiqə, 5 dəqiqə keçən kimi başlayırlar, o dəqiqələr gedir də. Belə olmaz da, buna vaxt verməlidirlər ki, bir müddət keçsin, bunu pul vurmuşuq axı. Yəni, burada mən elə belə fikirləşirəm ki, yəni, bu cəmaatı aldadırlar da, belə çıxır.